Bugün Bakı şəhər təcili təxirə salınmaz tibbi yardım stansiyasında tədbir keçirilib. Stansiyanın baş həkiminin müavini İradə Əliyeva bildirib ki, 2017-ci ilin 8 ayı ərzində Bakı şəhər təcili təxirə salınmaz tibbi yardım stansiyasına 455.900-dən artıq ümumi müraciət daxil olub. Onun sözlərinə görə müraciət edən şəxslərdən 43.070-dən çoxu xəstəxanalara yerləşdirilib. Reanimasyon tədbirlər nəticəsində çox ağır vəziyyətdən xilas edilən xəstələrin sayı 1300-dən artıq olmuşdur. Ürək damar xəstəlikləri ilə bağlı müraciətlərin sayı 50.267, infarktla bağlı müraciətlərin sayı 577, qospitalizasiya 550-yə yaxın, insultla müraciətlərin sayı 2.497, qospitalizasiya 2.224 olmuşdur. Doğuşla bağlı müraciətlərin sayı 2.087, qospitalizasiya 2.077 olmuşdur. Tibb müəssisəsindən kənar doğuşların sayı 68 olmuşdur ki, bunların da hamısı qospitalizasiya ilə nəticələnmişdir. İradə Əliyeva bildirib ki, bu müddət ərzində təcili tibbi yardım stansiyasının bölmələrinə birbaşa müraciətlərin sayı 25.206 olub ki, onlardan 2.360-ı hospitalizasiya olub. Evdə qalan ağır xəstələr haqqında tibb müəssisələrinə, hamilə zahı qadınlar haqqında isə qadın məsləhət xalalarına məlumat verilmişdir. Yəni, təcili yardım poliklinikalarla sıx əlaqəli şəraitdə işləyir. Təcili yardıma ehtiyacı olan 220-dən artıq yaşayış yeri məlum olmayan şəxslərə yardım göstərilmişdir. Stansiyanın baş həkimi müavini qeyd edib ki, yay mövsümü başlanana ilan sancması ilə bağlı 40 müraciət daxil olub və 39 halda hospitalizasiya icra edilib. Bunlardan 6 nəfəri isə uşaq olub. Aytən Zəhra, Əhməd Xəlilov, Bəxtiyar Məmmədov, Azvision TV.